Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Səfərbərliyin elan olunması barədə müvafiq icra hakimiyyət orqanının qərarı dərhal kütləvi informasiya vasitələri ilə bu mümkün olmadıqda isə başqa üsullarla yayılır. Bu barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib. Dövlət xidməti sosial şəbəkələrdə 10 gün ərzində ölkəmizdə səfərbərlik elan olunacağı barədə yayılan məlumatı qəti təksib edib. Səfərbərlik xidməti əhalini sosial şəbəkələrdə yayılan şayələrə inanmamağa, yalnız rəsmi qurumlara etibar etməyə çağırır.